Saxsı qazanlar axtaranlar, mağazamızda müxtəlif ölçülü qazanlar satışdadır. Bu gün həmin mağazamızda olan saxsı qazanlardan dolma qazanda ev şəraitində belə yarpaq dolması hazırlayırıq. Gördüyünüz kimi bu qazanı birbaşa qazın üzərinə qoymaq, qoymamışıq, yəni qoymaq olmaz. Mütləq şəkildə dəmir listin üzərinə qoyulmalıdır və vampodda. Bu qazan dolmalıq qazan gedir. Bunda gözəl kələm dolması hazırlamaq olar, yarpaq dolması hazırlamaq olar. Bu gün belə yarpaq dolması hazırlanır ki, yəni bunun dadına doymaq olmaz. O cür yəni ləzzətli alınır. Səbəb də odur ki, bu qazanın içərisində hər hansı bir glazur yoxdur. Glazur dediyimdə, yəni bu gördüyünüz hamar olanlar var ki, misal üçün bu tarelka mərbədçinin üzərindəki bu glazurdur. Bu olduğu zaman artıq saxsı tam olaraq saxsı effekti vermir. Sanki yəni bildiyimiz dəmir qazan effektini verir. Yəni onda pişən yeməyin dadını siz tam hiss edə bilmirsiniz. O fərqliliyi hiss edə bilmirsiniz. Amma bu qazanlar təmiz gildən hazırlandığından, hər hansı içərisində bir glazur olmadığından bunda pişən yeməklərin dadı da çox fərqli olur. Bu qazanda hazırlamasında istifadə olunan gil də Türkiyə istehsalıdır. Çox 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 keyfiyyətli bir məhsuldur. Həm görünüş olaraq çox gözəldir, həm də keyfiyyət olaraq. Bu qazanın biraz dərin formaları var ki, mağazamızda satışda o xaşlamalıq qazan gedir. Yəni onun içərisində daha çox sulu yeməklər hazırlaya bilərsiniz. Lobya supu olsun, ördək çölməsi olsun, piti olsun, xaşlama olsun, çox gözəl çıxır. Belə yastı, enli dolmalıq qazanda isə daha çox kələm dolması, yarpaq dolması, aş dəmləyə bilərsiniz, ördək çölməsi hazırlaya bilərsiniz ki, çox ləzzətli alınır. Sizə də bu cür saxsı qazanlar lazımdırsa mağazamıza yaxınlaşa bilərsiniz. Mağazamız Saray qəsəbəsində yerləşir. Saraydan Sumqayıta gəldiyiniz zaman yolun sağında Saray MTK yaşayış kompleksi var. MTK-nın sonuncu binası bitdikdə yolun sağında sarayın taxta bazarı gedir, daş bazarı gedir adı. Bazarın içərisində o davamlı materiallar mağazası. Instagram səhifəmizə və ya YouTube kanalımıza keçid edib digər məhsullara da baxa bilərsiniz. Məhsullarımız çox keyfiyyətli, çox fərqli məhsullardır.